Salam. Biz bugün elə bir şəxsdən danışacağıq ki, o həm onu həm real şəxs adlandırmaq olar tarixdə, həm də əfsanəvi. Qaçaq Kərəm. Əslində, mən dediyim söz bütün qaçaqlara aiddir. Azərbaycan dilində belə bir söz var. İgidin adını eşit, özünü görmə. Bu sözün özündə, bu zərb misalda artıq həm o şəxsin, o igidin həm real varlığına, həm də əfsanəvi varlığına işarə verilir. Ümumiyyətlə, dünyada elə bir, mən güman edirəm, dünyada elə bir xalq yoxdur ki, onun folkloru olmasın və bu folklorda əsas qəhrəman onun o qaçaqları, o biz bugün qaçaq adlandırdığımız adamlar olmasın, surətlər olmasın həmin o folklorda. Bizdə də həmçinin. Dünyanı götürəndə, dünyanın hər bir xalqında belə qəhrəmanlar, belə surətlər var. Dünyanı götürəndə ən klassik nümunə Robin Hood-u göstərmək olar. Və ona da ədəbiyyatlarda müxtəlif münasibət, müxtəlif rəy var. Buna baxmayaraq, yenə də o xalq qəhrəmanıdır. Bax, bunlar kimdir qaçaqlar? Xalq qəhrəmanları yoxsa cinayətkarlar? Qaçaq yoxsa quldur? Onlar zora qarşı vuruşurlar, yoxsa zor işlədirdilər? Bax, bütün bu suallar ətrafında biz bugün çağırdığımız hörmətli alimlərimizlə, yazıçılarımızla, dramaturqlarımızla söhbət edəcəyik. İcazə verin, mən onları sizə təqdim edeyim. Əfahim İsmailov, dramaturq, Respublika Veteranlar Şurasının məsul katibi. Rüstəm Rüstəmzadə, filologiya elmləri doktoru və professor və mən eşitmişəm ki, onun bizim bugün söhbət edəcəyimiz haqqında söhbət edəyimiz Qaçaq Kərəmlə ardası müəyyən qədər qohumluğu var. Bu da maraqlı faktdır. Hüseyin İsmailov, filologiya elmləri doktoru, professor. Biz bu qaçaqlar mövzusuna həm də tarixi tərəfdən yanaşmaq niyyətindəyik. Ona görə də biz görkəmli tarixçilərimizi bura dəvət etmişik. Hacı Həsənov, tarix elmləri namizədi. Və nəhayət, Cavanşir Hüseynov, tarix elmləri doktoru, professor. Ümumiyyətlə, əgər bu hərəkat idisə, onda nəyə qarşı idi, kimə qarşı idi və kimin tərəfindən çıxış olunurdu? Gəlin, bu silsilə sualların ətrafında söhbətimizin birinci mərhələsini quraq. Mən görürəm, Rüstəm müəllim hazırdır bu suala cavab verməyə. Buyurun. Bilirsiniz, Azərbaycanda bəzən demək bu keçmiş ərəfələrdə, keçmiş əsrlərdə bir kəntlilər olub, bir də məsələn, yuxarı təbəqələr. Ona görə də bəzən haqsızlıq üzündən, bu kəntlilər nəsə şahlığa mı deyək, rəhbərliyə mi deyək, etiraz əlamətləri göstəriblər. Bu etiraz əlamətləri bilavasitə tarixdə bunlar kəntli hərəkatı. Kəntli hərəkatı kimi bizə məsələn məlumdur. İndi bunu tarixçilərimiz daha yaxşı bilir. Amma əslində bu kəntli hərəkatının bir qolu da qaçaqçılıq hərəkatı. Hacı müəllim, ümumiyyətlə, kəndli hərəkatı, kəndli üsyanları bizdə 19-cu əsrdə baş verib və hansılardır? Bəlkə bizə, gəlin hələlik o qaçaq hərəkatı deyəndə çox vaxtı bunu indi təsdiqləyicilə, çox vaxt 19-cu əsrin sonu və 20-ci əsrin əvvəlləri nəzərdə tutulur. Amma deyilərinə görə o davam edib, hətta Sovet İttifaqı dövründə də davam edib, amma onun haqqında sonra söhbət eləyərik. Yəni 19-cu əsrdə hansı kəndi üsyanlar, hansı kəndi hərəkatları baş verib? Bunlar barədə danışaq. 19-20-ci əsrin əvvəlləri Azərbaycanda, Quzey Azərbaycanda, Güney Azərbaycanda kəndli hərəkatın doğrudan da müxtəlif dalğaları olub. Olub? Bəli, müxtəlif dalğaları olub. Onda yaxşı təqdim olunmuyor. Mən eşitmişəm, Rusiyada Puqaçov hərəkatı. Yox, Azərbaycanda düzdür. 19-cu əsrdə heç Rusiyanın özündə də kəndli müharibəsi olmuyor. Amma ayrı-ayrı kəndli çıxışları, kəndli üsyanları kütləvi şəkildə olub. Kütləvi şəkildə. Hala, hadəsə 19-cu əsrin 30-cu illərində Rusiya qarşı milli azadlıq hərəkatının nümunələri kimi təqdim elədiyimiz müxtəlif üsyanların hərəkət verici qüvvəsinin özünün 90% kəndli əhalisi. Aydındır. Bu təbiidir, bu təbiidir. Deməli, Azərbaycanda da baş verirdi. Əsasən nə vaxtı? Bunun səbəbi nə idi? Burada bir səbəblə qurtarmaq olmaz.
bu hərəkatın başlıca səbəbi sosial, iqtisadi və ictimai siyasi sahədə axtarılır. Aha. Kəndli hərəkatı ictimai hərəkat idi. Kəndli hərəkatı mövcud ziddiyyətlərdən irəli gələn hərəkatıdır ki, qaçaq hərəkatı da bu kəndli hərəkatın, Rüstəm müəllim tamamilə haqlıdır, bir qolu və bir daha qolu. Parlaq təzahürü kimi aydındır, özünü göstərmiş. Mən bilmək istəyirəm, ziddiyyətlər nədən ibarət idi? Ziddiyyətlər burada... Məlumdur, orada varlıdır, bu kasıbdır. Burada o yaxşı yaşayır, bu yaşayır, həm, yaşayır. Burada bilir. Həm müxtəlif siniflər arasındakı siniflər. Bəli, mənafə toqquşmaları, torpaq sahibləri və torpaqdan istifadə edilir. Digər tərəfdən, Azərbaycanda... Torpaq islahatları baş vermişdi o zaman. Torpaq islahatları Azərbaycanda... Onun böyük fəsadları olmuşdu. Amma mən kənd hərəkatının səbəbləri üzərində bir də digər anlıq dayanmaq istəyirdim ki, burada təkcə tutaq ki, mülkədə kənd münasibətlərindən irəli gəlmirdi. Burada həm də siyasi səbəblər vardı. Bəzən bir çox hallarda kəndlini qaçaq olmağa vadar edən mövcud siyasi rejim çar üsul idarəsi idi ki, bax bu səbəb də kəndli hərəkatını, o cümlədən qaçaq hərəkatını qarada səbəbləyəm. Siz də belə düşünürsünüz. Çünki mən biraz ayrı fikirdəyəm, mən istəyərdim özümə həm fikir tapım. Mən istəyirəm ki, qaçaq hərəkatının tarixi feodalizm cəmiyyətinin tarixi qədər qədimdir. Onun ən geniş yayılma forması həmin bu cəmiyyətə düşüb. Feodalizm cəmiyyətinə düşüb. Feodalizm dərəbəyliyi həmin bu hərəkatı doğurdu. Feodalizm ədalətsizliyi, zorakılığı xalqı ictimai mübarizəyə qaldırıb. Bunun da biz bilirik ki, həm bu təkcə bu hərəkat yerli zülmkarlara qarşı yox. Biz kimlərə? Xarici ağalara qarşı, işğalçılara qarşı. Ərəb xilafəti Azərbaycanın işğal edərək o dövrdə qarşı. Koroğlu dastanını mən misal gətirmək istəmirəm, çünki Koroğlu ilə əlaqədar bizim ayrıca verilişimiz olacaq. Çar Rusiyası Azərbaycanı işğal edəndən sonra Şimali Azərbaycanda, istə Cənubi Azərbaycanda İran əsarətinə qarşı, Şimali Azərbaycanda Çar Rus müstəmləkəçiliyinə qarşı güclü qaçaq hərəkatı olub. Bir şey də yadda saxlamaq lazımdır ki, bu meşələrə, dağlara pənah aparan adamlara xalqımızın arasında hamısını qaçaq deyiblər. Lakin bunları biz bir-birindən fərqləndirməliyik. Arxiv materialları tədqiqi göstərir ki, qaçaqların məramına görə, məqamına görə, məqsədinə görə bunlar üç qrupa bölünürlər. Aha, maralı. Xalq intiqamçısı olan qaçaqlar. Bəli. Qaçaq Kərəm, qaçaq Adı Gözəl, qaçaq Nəbi, Qandal Nağı, Dəli Ali və s. Bunlar yüzlərləndir. Bunlar xalq intiqamçıları olan qaçaqlardır. Bunları, bu qaçaqları xalq göz bəbəyi kimi qoruyurdu. Bir də var ki, qan ədavəti üstündə və yaxud da ki, hansısa bir tayfa düşmənçiliyi üstündə, qəflətən adam öldürümü üstündə, inzibati orqanlardan qorunmaq üçün meşələrə qaçırdılar. Gizlənir. Və orada yaşamaq üçün bunlar mütləq, bunların mənbəyi quldurluq idi. Onların adı məlumdur, yoxsa? Onlar var, onların da var. Məsələn üçün, Qaçaq Nəbi 19-cu əsrin sonlarında... Qara Nəbi. Qara Nəbi, Zəngəzurda, Naxçıvanda. Ondan sonra 20-ci əsrin əvvəllərində Gəncə Yelcəvitol quberniyəsi deyirlər. Aha, Gəncə. Qanlı Qəmbər. Qanlı Qəmbər. Qanlı Qəmbər. Ondan sonra Qarabağda Sadıq bəy. Aha. Özü bir şey, mən dedim ki, mən bu dövrün, bu 19-cu bir balaca tədqiq edilmişəm və müəyyənləşdirmişəm ki, 19-cu əsrin əvvəllərində Azərbaycanda 15 dənə quldur dəstəsi olur. Aha. Quldur qaçaq dəstəsi olur. 15. 15 quldur qaçaqdır. Ən maraqlısı da budur ki, o, 15 quldur qaçaq dəstəsinin təxminən 80-90% müflisləşmiş bəy balalarıdır. Orada sıravi adam yoxdur. Bunlar hansına, hansı qrupa aiddir? Siz dediyiniz quldurlar, quldurlar. Quldur qaçaqlar. Aha, quldur qaçaqlar. Üçüncü bir qrupda qaçaqlar var. Məsələn, iri feodallar xalqın etirazını söndürmək üçün, kəndlərin həyəcanlarını boğmaq üçün xüsusi qaçaq silahlı dəstələr saxlayırdılar. Onları da qaldırırdılar meşələrə, dağlara. Aha. Lazım olanda onlara işarə edirdilər. Aha. Tabiçilikdən, itaatdən çıxan kəndləri gəlib cəzalandırırdılar. Aha. Onlara da qaçaq deyirdilər. Lakin yadda saxlamaq lazımdır ki, nə quldur qaçaqların, nə də ki bu iri feodalların dağlara çıxartdıqları quldur qaçaqların
Halk hərəkatı ilə heç bir əlaqəsi yoxdur. Onlar xalq intiqamçısıdır. Əfəhim əlim, sizcə çox gözəl təsnifat apardı, 3 qrupa böldü və 15 dəstənin adını çəkdi və bu 15 dəstə o quldurluqla məşğul idi. Onları səhv salmaq olmaz. Əsən bir sürədə bir yaxlarda səhv salınır adları. Amma mən bilmək istəyirdim, sizin pyesimizin qəhrəmanı həmin qrupdan hansına daxildir? Xalq intiqamçılarına yoxsa o birisi 2 qalan qrupa? Əslində, onu deyim ki, hələ 1974-cü ildə mən ümumiyyətlə qaçaqların həyatı ilə maraqlanırdım piyes yazmaq üçün. Aha. Çünki Yevlax ərazisində, yəni o vaxt Yevlax da olmayıb, Bərdə olub, Qaramanlı kəndində yaşamış Qaramanlı qanboy haqqında çox əfsanələr və reallıqlar vardı. Ona görə də mən bir 10 nəfərə yaxın ağsaqqalla görüşüb, qaçaqlar haqqında, onların həyatı haqqında müəyyən əlində məlumatlar topladıqdan sonra sənətləşmiş, yəni sənətləşdirilmiş bir piyes, sənətli bir piyes hazırladım. Qaramanlı qanboy, yəni və Qaramanlı qanboy kimi bizim çoxlu qaçaqlarımız olub ki, misal üçün, mən nümunə üçün deyim, Zərdabın Yuxarı Seyidlər kəndində adı o qədər də məlum olmayan Bədir Abbas oğlu olub. Hansı ki, Pristavın pagonunu qopartmağına görə onu Rusiyaya göndərirlər. Bir dostu buradan məktub yazır ki, yanına gəlmək istəyirəm, sənə nə gətirib? Bu qaçağın mərtliyinə, mənliyinə, onun dəyərinə, ləyəqətinə bir baxın, deyir ki, dostuna yazır ki, səndən dönə-dönə xahiş edirəm, gələndə mənə Azərbaycan dağlarının qürurunu, sularının tamını, şəhlərinin ətrini, torpağının təravətini, anamın əllərinin hərarətini gələndə mənə gətir. Olan şahiliyi də vardı səndə. Bəli, yəni demək istəyirəm ki, bu da çox fikirləşir, su da götürür, görür, əmələ gəlmir, bir axsaqqal ki, buna məsləhət verir, gəy oğul. O, anasının pişirdiyi bir çörək istəyib səndən. Yəni demək istəyirəm ki, bu qaçaq pişmiş bu şəxsir. Mən istəyirdim ki, alqışlayaq. Nə dərəcədə öz vətəninə, öz xalqına bu adamın məhəbbəti var. Heç Zərdabda dağ da yoxdur. Amma burada məntiq, məna tamamilə başladı. Çox gözəl. Hüseyin müəllim, gəlin Qaçaq Kərəmlə danışaq. Qaçaq Kərəm. Bu çox gözəl, burada yenə də təkrar edirəm ki, mənim üçün yeni oldu və mənə çox maraqlı gəldi ki, o üç qrupa ki, böldü Cavanşir müəllim. O Qaçaq Kərəm sözü ki, birinci qrupa aiddir. Yəni, xalq intiqamçısı belə. Bizim 19-cu əsrdə bilirsiniz, Çar Rusiyasının yaratdığı şərait Azərbaycanda elə bir dözülməz ab-hava ictimai siyasi mühit yaratmışdı ki, bu zaman xalq Çar Rusiyasının hərəkətlərinə qarşı ciddi mübarizə apardı. Bayaq dedilər, o kəndli hərəkatından bağlı, müəyyən qan düşmənçiliyindən bağlı hərəkatlar baş vermişdi. Amma Kərəmin hərəkatı əsl xalq intiqamçısının qeyri-adi bir mübarizəsi idi. Ona görə də Kərəmi hətta... Yəni, burada qeyri-adiliyin nədən ibarət edir? Qeyri-adiliyi o idi ki, Kərəm bütün zamanlarda o qaçaq düşdüyündən başlamış, ta ölümünə qədər qeyri-adi qəhrəmanlıq nümunəsi göstərdi. Hətta Kərəmi burada Çar Rusiyası tuta bilmədi. O Türkiyədə də, İranda da çox böyük igidliklər göstərdi. Hətta onun elə igidliklər var ki, onlar ayrıca əsərlərə çevrildi. Məsələn, İranın çox görkəmli bir xanını, Zalı xanı öldürməsi Kərəmin qeyri-adi igidliklərindən biri idi. İsrafil ağa ilə onun münasibəti, əsil kişiliyin, əsil dostluğun, əsil insanlığın çox bariz bir təcəssümü idi. Cavanşir müəllim, mən ümumiyyətlə bədii əsərlərdə baxmışam, bəzi dastanlarda da oxumuşam və o tarixi romanlara da baxmışam. Orada, əgər Qaçaq Kərəmdən danışırıqsa, Azərbaycan ədəbiyyatında ən böyük əsəri onun haqqında, onu xatırlamaq lazımdır mütləq bizim verilişimizdə, o da Fərman Eyvazlı yazıb. Qaçaq Kərəm romanı. Və bu romanı da çoxları oxuyub. Mən yadıma gəlir ki, 80-ci illərdə, 90-ci illərdə ən oxunaqlı əsərlərdən biri idi bu əsər. Amma bu əsər, çox bəyənilmişəm mən o əsəri oxuyandan sonra, bu əsərdə bir məsələ məni çox narahat edirdi. O da, o qeyd elədiyi kimi, bəylərlə dostluğu. Əgər bu xalq intiqamçısıdırsa, deməli bu, yoxsulların tərəfindən çıxış edir. Yox, əgər söhbət burada başqa məsələlərdən gedirsə, burada başqa dəyərləri nümayiş etdirmək, öz gücü və arxalanım nümayiş etdirməkdən gedirsə, onda bu tamamilə başqa məsələdir. Onda biz xalq intiqamçısı deməməliyik buna. Bax, bununla əlaqədə mən istəyərdim, Cavanşir müəllim Qaçaq Kərəmin üzərində danışsın. Bəylər hamısı zülümkar deyirdi. Mədəni baylar, oxumuş baylar, təhsil görmüş baylar vardı. Onlar rəiyyəti ilə insan kimi rəftar edirdi.
İndi o İsrafil ağayla Kerem'i münasibetine geldiği de bu içtimai meseleydi. Aha. İçtimai meseleydi. Bu Kerem geniş kütlenin tərəfində, qara kütlənin tərəfində dururdu. İsrafil ağanın da öz cəmiyyəti vardı. Bəli. Onların bu iki qrup arasında Azərbaycan cəmiyyəti kəndi o vaxtı bölünmüşdü. Aha. Kəskin şəkildə. Bir-birinin qanını tökməyə hazır olan iki qrupa. Görsünüz. İki qrupa. Aha. Əzənlər və əzilənlər. Aha. Kərəm əzənlər, əzilənlərin tərəfindədir. İsrafil ağa isə... Buna görə məndə müəyyən narahatçılıq yandı. İndi bunların mübarizəsi isə çox mərdana gedirdi. Kişi mübarizəsi gedirdi. Arxadan bunlar bir-birinə güllə atmırdılar. Arxadan atmırdılar, ama mübarizə edirdilər üzbəüz. Buna görə də mən istəyirdim, Rüstəm müəllim bir aydınlıq gətirsin. Yəni, Kərəm kimin tərəfindən çıxış edirdi? Bunlar qardaş olublar uşaq vaxtından. Biri bəydir, amma biri biraz yoxsul fasonuydu. Ona görə də o kifayət edir. Kərəm. O kifayət edir bir-birinə qarşı. Bunlar deməli, uşaq vaxtından... Bu kövək kəsmədə yox, biraz böyük vaxtlarından demək bunları şah qardaşı salıblar və bunlar bir-birilərindən bir qardaş kimi dolanırdılar. Amma burada bunlar bir günləri biz tərəfdə Ceyran çöl var. O Ceyran çölə ikisi də öz adamlarla gedirlər. Ceyran çöldə bir nəfər Gürcü, aha, orada Gürcü bəy götürüb məsələn öz nökərini möhkəm əzişdirirmiş. Əzişdirəndə İsrafil ağa da orada göl var bizdə. Həmin o göldə çimən vaxtı. Bu gedir, o bəyi itəliyir, yıxır ki, yazıq döymür. Sənin o nökərin də olsa, onu niyə döyürsən, qaçaq Kərəm? Onda hər Kərəm qaçaq döyüldü. Eləcə dostuydular, bir-birdən yoldaşdı ki, bəhərlənirdilər. Onda bu İsrafil ağa sudan çıxır, deyir ki, sən niyə kişini vurdun? Deyir, görmürsən mi? Nökər olanda nə olar? O da insandır. Onu döyüb öldürür. Mən də onu qoymadım. Deyir, axı o bəydir. Deyir, bəy olanda nə olar? Gərək elə adamın başını kəssin. Olmaz, dedim bilək. Ondan sonra deyir ki, onda sən bana da qarşı çıxırsan. Bunların münasibəti buradan körlanır. Məhz buradan. Buradan. Sonra kəndlərinə gəlirlər. Aradan bir həftə keçəndən sonrasında bu İsrafil ağagilin heyvanları itir. İtəndə bunu gəlir Kərəmdən soruşur, ay Kərəm, bəlkə sən də görmüş olasın, bizim heyvanlar itir. Deyirək ki, gör ağlını har yaparırsan. Sənlə mən şah qardaşıyıq, gör mənimlə nə soruşsun. Demək sizin onda heyvanlarınızı biz uğramışıq. Bunların üstündə çəkişmə gedir və bunlar bir-birlərinə qarşı, burada demək həmişə belə qeyri-qənaət bəxş göstərirlər. Aha. Hətta atışma gedir. İsrafil ağanın adamları, qaçaq Kərəmin bu cür hərəkətinə qarşı ki, bəylərə qarşı bunun münasibəti pisdir. Onda orada atışma zamanı bu qaçaq İskəndər İsrafil ağanın atası güllədən ölür. Həmən qaçaq Kərəmin dəstəsinin gülləsindən ölür. Öləndən sonrasında bunların arasında düşmənçilik başlayır. Ondan sonrasında demək artıq qaçaq Kərəm kətdə qalmayıb yavaş-yavaş uzaqlaşır. Mən 1974-cü ildəki xanlardan, ağdamdan, tərtərdən belə yaşlı adamlarla qaçaqlar haqqında söhbət edirəm. O vaxt hələ şahidlər yəni mən ümumilikdə belə, bəli, ümumilikdə belə qərara gəldim ki, bu qaçaqlar doğrudan da qoçaq olublar, mərd olublar. Məsəl üçün elə Kərəm qaçaq kimi çox mərd adam olub. Məsəl üçün o gəlir İsrafili öldürməyə gəlib. Ağsaqqal kişilərdən biri bunu mənə söhbət eləmişdi. Öldürməyə gəlir və gəlir görür ki, o övrəti ilə yatıbdır, yataqdadır. Otağa girir, pəncərdən girmişmiş. Gülləni onun yastığının altına qoyur gülləni və çıxır gedir. Deməli, İsrafil ağa oyanır, görür ki, güllə patron var onun başının altında. O, yəni, baxmayaraq, bunlar düşmənidirlər. Bunlar sinifi düşmən deyildilər. Bunlar tamamilə başqa, yəni, o qaçaqlarda bunlar var. Amma doğrudan da bunların cəsarəti, mərdliyi və bunlar xalqın işıqlı sabahın naminə mübarizə aparan, yəni, birinci qrup deyəndə, yəni, bunlardakı vətənpərvərlik, o xalqın işıqlı sabahın naminə meşələrdə aşsız qalıb. Amma o quruluşa, o cəmiyyətə qarşı mübarizə aparsalar da həmin quruluş, həmin cinayət onları bizə quldur kimi
oğru kimi təqdim edirdiler. Yani cəmiyyətə ki, cəmiyyət onları onlara karşı nifrət olsun. Ama tamamıyla başka idi. Bizim ziyalılarımız, aksakallarımız, ağbıçəklərimiz başa düşürdüler. Xonçalar düzeldirdiler. Buxçalar düzeldirdiler. Ve o kaçakların yollarına çıkıp, onlar hatta görə bilmeyen de bile onların yollarına buxçalar koyurdular. Xonçalar koyurdular bayrama göre ki, onlar gelip götürüp bu xonçaları, buxçaları bayramlı verir. Aydın da, Hacı Məlim, ben bu söhbətdə belə bir qənaətə geldim ki, bu insanlar həm də bizim yüzillərlə gələn o kişilik dəyərlərini qoruyub, saxlayıblar. Yəni ki, yatan yerdə öldürmək olmaz və yaxud da ki, bir eğer övrətiyle ise ora girmek olmaz. Yani bunları düşmən de olsa, yani bunları adlamayıblar, bu değerleri adlamayıblar. Yani burada bir balaca bu halk psixologiyasından da söhbət eləmək lazım. Milli değerler münasibətdən, milli değerleri koruyup saxlamaq baxımından da mənim ya ki, bu hadisələrə qiymət vermək lazımdır. Siz necə baxırsınız buna? Cavanşin müəllim, mənim hörmətli müəllim, Cavanşin müəllim dediği o bölgədə ki, xalq İqtisadçıları sırasında salınan qaçaqların demək olar ki, hamısı haqqında xalq yaddaşında, folklorumuzda, şifahi xalq edildiğinde dastanlar var, ayrı-ayrı rəvayətlər var. Ve mənim qənaətim bundan ibarət ki, xalq bir şəxsiyyət haqqında onu tam müsbət bir şəxsiyyət kimi təqdim edən bədii əsər yaradıbsa, elin gözü tərəzidir. Burada başka cür olabilmedi. Bunlar doğrudan da müsbət adamlardı. Ve bu cemiyet içerisinden çıkan xalqın yaddaşında kahraman kimi kalan şahsiyetler tabii ki xalqın milli mentalitetinin en yaxşı tərəflərini, en yaxşı tərəflərini daşıyıcısı olmalı. Başa düşürəm. Bu baxımdan da bizim qaçaqlar tabii ki mertlik, kişilik, ədalətlilik, qanunçuluq tərəfdarları olmalıydılar. Başqa cür olmalıydılar. Aydındır. Müsə müəllimə bir sual verəcəm sizə. Deməli, Hacı müəllim belə bir söz dedi. Xalqın elin gözü tərəzidir və əgər xalq onu qaldırır, ideal bir qəhrəmanı çevirirsə, deməli, doğrudan da belə bir insan. Amma sizə elə gəlmir ki, bəzən bədii ədəbiyyatda şirtmələr olur. Bəzən bədii ədəbiyyatla tarixi fakt üst-üstə düşmür. Mən görür kimə sual verirəm, folklor şunasa. O deyəcək, yox, bu dünyasında ola bilməz. Mən bir şey demək istəyirəm ki, tarix əslində quru rəqəmlərdir. Tarixin ən dəqiq sirlərini xalq öz yaddaşında qoruyur, saxlayır. Ona görə ki, o ən böyük işarələr, folklor başdan başa işarələr sistemidir. O işarələrin arxasında elə böyük həqiqətlər yaşayır ki, onu axtarmadan, onu tapmadan əsl həqiqəti ortaya çıxarmaq mümkün deyil. Koroğlu ilə də bağlı sayıs-hesabsız işarələr var. Eləcə də Kərəmlə. Biz Kərəmi hardasa bir qaçaq kimi axtarırıq. Amma Kərəm qeyri-adi bir qaçaq idi. Qaçaqların da qeyri-adiləri var idi. Ona görə, ən azı ona görə ki, qaçaqların hamısı güllə ilə hansısa bir yerdə öldürülürdüsə, bu getdi İranda çox böyük bir nüfus sahibinə çevrildi. Artıq 20-ci ildə Azərbaycanın müxtəlif artıq teatrlar var idi. Müxtəlif Gəncədə teatrda mən Adı İskəndərov haqqında mən yazanda eşitdiyimə görə 10-13 yaşı olanda artıq Qaçaq Kərəm adında bir piyesdə o iştirak edir. Onu demirəm. Deməli o artıq o hələ bəlkə də ölməmişdi, onun haqqında piyeslər yazıblar, onun haqqında dastan. Bildiyiniz Gürcüstanda, Gürcüstanda 2 dənə əsər qoyublar səhnəyə. Onun haqqında 2 əsər yazıblar. Ona görə mən 2 əsər qoyublar. Bayaq Qara Nəbidən danışıldı falan. İndi elm qəti şəkildə sübut olundu ki, son zamanlar aparılan tədqiqatlar. Bu da erməniymiş. Həmən o Quldur adından Nəbini biabr eləməyə, Kərəmin adından ki, Maksim Qorkinin məşhur Qafqazda Qaçaqlar əsərindəki Kərəmi qeyri-adi bir şəxsiyyət kimi təqdim edir. Və nəinki onlar Rusiyanın o dövrdə böyük inqilabçı demokratlar bir mənalı şəkildə Qafqaz Qaçaq hərəkatını izləyir və onların içərisində xüsusilə Kərəmə qeyri-adi bir şəxsiyyət kimi çox baxırlar. Amma sizcə o şahın sarayında eşik ağası olmaqla özünün o missiyasına qarşı çıxmadı mı? Yəni özünün şahın sarayında eşik ağası yox. İran hökumətində baş nazirin şəxsi mühafizə dəstəsinin komandiri olur. Bax elə onunla o müəyyən qədər öz bunlar bütün İran hərbiçilərindən öz geyimləri ilə, hərəkətləri ilə fərqlənirmiş. Hamısı çərkəzi paltarda olurmuşdu. Bilirmişlər bunlar zaten
Kerem'in dəstəsidir. Aydındır. Ama kaçar geri harada olsun, dağlarda. Yok, o İran'a keçəndən sonra azad olmalıdır. O quş kimi olmalıdır. Orada kaçak Kerem'in böyüklüğü orasındaydı ki. Onun ömür yolu, bir kaçak kimi ömür yolu heç kimə bənzəmirdi. Bugün də o əfsanələr yaşayır, hətta o yerlər yaşayır. Kərəm meydan adlanan bir yer var idi. Kərəm bayaq dediyim, Kərəm bazarı adlanan yer var idi. Nə inirdilər? Kərəm gəlirdi, o çox varır adamların, malını, mülkünü alır, oradaca kasıblara paylayırdı. Kərəm bu, yəni, artıq fəqrurlaşmış bir hadisə deyil, real bir hadisə idi ki, bunun hətta yeri də, məkanı da məyəndi. Kərəm, Çar Rusiyası buna qarşı çox mübariz apardı, amma Kərəm tuta bilmədi. Bayaq, Cavanşir bəyəm çox dedi, bunları xalq qoruyurdu. İnanın ki, Kərəmin bir sözünlə birdən böyük bir elat silaha sarılı bayağa qalxırdı. Bu, adi xalq intiqamçısı da deyildi. Bu, qeyri-adi bir xalq sərkərdəsi idi. Niyə o Sovet zamanında biraz Kərəmə münasibətdə bir durğunluq var idi, filan qaçaq nəbini də çox təriflədilər, filan, amma Kərəmi yalnız son dövrlərdə Fərman və əsərini yazana qədər Kərəm o qədər ciddi təbliğ olur. Nəyin əlaqədər idi? Məhz onun İranda o eşik ağası, yəni saray mühafizəsinin rəhbəri vəzifədə təyin edilməz. Şah onu elə belə eləməmişdi, saray mühafizəsinin rəhbəri. Zalı xan kimi İranın çox nüfuzlu bir valisinin öldürülməsi adi hadisə deyil. Bu nəyinə əlaqədər öldürmüşdü? Günahı nəyidir Zalı xan? O vaxt Nikolay əmr eləmişdi ki, xaric eləmişdi daha doğrusu ki, Türkiyə sultanından da, İran şahından da ki, belə bir qaçaq var Kərəm adında, onu tutub mənə təhvil verir. O yüzden böyük bir 5000-dən artıq, o dövr çox böyük puluydu qızıl pul, onun başına təzminat qoyulmuşdu. Və bunu da Zalı xan da, o ətrafdakılar da gəzirdilər, tutsunlar və bu təzminatı alsınlar. Və Kərəm eşitdi ki, bunu axtarır. Dostları, yoldaşları qaçaq, yanındakılar dedilər ki, Kərəm getmə, bu Zalı xanın ərazisidir, sizi tutacaq. Deyir Zalı xana, deyin ki, mən oturmuşam, gəlsin, tutsun mənə. Özə başını həmişə qırtdırdığı yerdə gəl bu. Bu artıq, yenə deyirəm, fəqrurlaşma prosesi yox, real tarix şəxslərdir, hadisələrdir və bunların hamısı İranda da geniş şəkildir. Çünki İran, sonra Kərəm orada böyük bir tarix şəxsiyyətə çevrildi. Bunlar hamısı yazılı mənbələrdə, arxivlərdə qorunub saxlanır. O maraqlı məqamda odur ki, Şah Qafqaza gəlir, deyir ki, mən sizin vətəninizdən keçəcəm. O, mənim bəlkə bir sözüm var, bunu çox sevirdi. Deyir ki, gedərsən, mənim anamla görüşərsən, indi bu tatlı stansiyası var, həmən orada görüşür, doğudan da şah gəlir. Vagon orada dayanırdı, deyir, bizim duzumuzu, çörəyimizi kəsərsən. Hüseyin müəllim elə incə, çox gözəl söhbətində, özü dedi ki, bu folklor deyil, bu tarixi fakt çox gözəl, son dərəcə dadlı, duzlu Azərbaycan türkçəsində tarixi faktlar gətirdi. Bu tarixi faktlar... Bilavasitə qaçaq Kərəm haqqında gətirdiyi faktlar göstərir ki, bəli, siyasi məqsədlərlə istifadə elementləri var. Elə qaçaq Kərəmin özünün Çar Rusiyasının əlin altında olan müstəmləkəsindən qaçıb, Qacarların əlinin altında olan dövlətə sığınması və qısa bir müddət ərzində qaçaq Kərəmin, adi bir qaçağın, İran dövlət strukturunda kifayət qədər yüksək bir mənsəbə yüksəlməsinin özü siyasi məqsədlərlə istifadə motivlərindən xəbər verir. Düzdür, zahirəndəki də bu belə görünmür. Amma düzdür, bu gündə Rusiya və İran arasında nəsə bir əməkdaşlıq elementləri var. Amma 18-ci əsrin sonu, xüsusən də 19-cu əsrin əvvəllərindən üzvbəri, əvvəllər Romanovlar və Qacarlar arasında, sonra da Sovetlər və Pəhləvilər arasında bir siyasi rəqabət var idi. Və bu rəqabətdə, məqsədə çatmaq üçün hər bir vasitədən istifadə etmək məqbul sayılır. O cümlədən 19-cu əsrdə vaxt olur ki, Romanovlar Rusiyası Qacarlar xanədanının üzvlərini, qaçmış üzvlərini müxtəlif yollarla ölkəsindən perikdirilmiş üzvlərini qanada altına alıb müəyyən vədlərlə ondan istifadə edib. Elə də olub ki, qaçaq Kərəm kimi buradan qaçanları Qacarlar qanada altına alıb. Təkcə qaçaq Kərəm bəy, bizim bir sıra siyasi və digər xadimlərimiz... Yəni, onların iradəsindən asılı olmaya, yoxsa müəyyən qədər onlar da bir zəiflik göstərir. Hadisələrin gedişidir. Biz gəlin şəxsiyyətə qiymət verəndə onu ancaq və ancaq ağ və yaxud ancaq və ancaq qara kimi təqdim edilmək. İstənilən şəxsiyyət, Səttar xanın şəxsiyyətini götürsək, Səttar xanın o son illər haqqında fəaliyyətindən niyə danışmırıq? Eləcə də qaçaq Kərəm Çar Rusiyasına qarşı vuruşub, düzdür, İsrafil ağa ilə onların şəxsi münasibətləri var, amma o təkcə İsrafil ağadan qaçmamışdı, o dövlətdən də qaçırdı. Onun mübarizəsi ilk növbədə
Səfələ mən ağa kimi adamların şəxsində mövcud siyasi quruluşa qarşı mübarizə idi. Amma İranə keçəndə bu artıq siyasi bu artıq Qacarların siyasi mübarizəsində Kərəm elementindən istifadə idi. Əfəm mən buyurun, siz Hacı Mərimin sözünün üstündən nə isə danışmaq istəyirdiniz? Bəli, onu demək istəyirdim ki, məsəl üçün Qaramanlı Qanboy tarixçilərimiz tərəfindən araşdırılmayıb. Amma bu saatda arxivdə və yaxud da ki, onun yaşadığı ərazidə çox mükəmməl sənədlər var. Qaramanlı Qanboy bir qaçaq kimi fəaliyyəti 3 mərhələdə apardı. Birinci növbədə hələ 1917-ci ilə qədər ermənilərə qarşı mübarizə, Qarabağda erməni, Azərbaycan, müsəlman qarşı durumlarında o Şuşanın yollarının açılması, yəni ermənilərdən, azərbaycanlıların onların əlindən xilas olunması və eləxir. Onun ikinci mərhələsi, Məmməd Əmin Rəsulzadənin ona yazdığı rəsmi məktub bu saatda durur, saxlanılır. Məmməd Əmin Rəsulzadənin yazdığı məktubla əlaqədar Qaramanlı Qanboyunu Azərbaycan müstəqil cümhuriyyətinin yaranmasında onun nümunəvi fəaliyyəti və müəyyən ayrı-ayrı yerlərdən, yəni Bərdədən Xosrov bəy, Laçından Sultan bəy. Bunları birləşdirmək. Üçüncüsü isə, yəni Böyük Ermənistan dövlətinin yaranmasına qarşı mübarizə vardı bu heç. Üçüncüsü isə 1930-cu ilə qədər Qarabağın Aran çökəkliyində Şura hökuməti bərqərar ola bilmədi. Və Yusuf Əliyev də yazırdı ki, ona görə ki, ora papaqlı gidənlər papaqsız qayıdırdı. Çünki Qarabağın Aran çökəkliyində hələ 1930-cu ilə qədər Şura hökuməti ona görə bərqərar olmamışdı ki, orada Qaramanlı Qanboy kimi və digər qaçaqlar kimi. Və digər qaçaqlar vardı. Və bu qaçaqlar həmin o ictimai quruluşa qarşı mübarizə aparırdılar. Müstəm Əlim, burada çox maraqlı fikirlər söyləndi. Amma fikirlər müəyyən qədər o siyasi hadisələrlə Qaçaq Kərəmin üzləşməsi müəyyən qədər haçalandı. Mən istəyirdim, siz buna münasibət bildirəsiniz. Buyurun. Burada bir məsələ var ki, Qaçaq Kərəmin, Qaçaq Kərəm olması haqlı. Onun özünün bir müəyyən bir fəaliyyəti var. 1008, yoxsa o elə belə də kənd arasında meşələrdə gəzirdi, o qədər tanınmırdı. 1881-ci ildə Qaçaq Kərəm öz ətrafına yığdı o kəndli balalarından birlikdə bu Qazax bir də ki Göyçə arasında, Dilican arasında demək yolu kəsir öz dəstəsindən. O tərəfdən də bazar günüymüş. Sağ tərəfdən də gələnləri hamısını saxlayırlar. Sol tərəfdən də gələnlərin, bütün kim olur olsun, fayton qarışıq. Hətta içərisində eləsi var, Peterburqdan gəlmiş, məsələn, İstintaq prokuroru var imiş. Onların 200-ə yaxın adam, hamısını yığırlar meşəyə. Həmən meşədə, demək, Kərəm burada bunlarla sorğu sual aparır. İçərilərində tacirlər də var imiş, kasıb adamlar da var imiş. Eləsi var orada, məsələn, ay Kərəm, qadan alayım, mən bazara gec girəm, gec şahımı öyləndirəcəm. Lazım deyil, tacirlər buradadır bu saat. Onlardan götürür, məsələn, paltar, palat, hər nə lazım verir. Və onların üstlərində həmən devirlərdə, deməli, bu əhvalat 81-ci ildə baş vermiş bu əhvalat Qaçaq Kərəm tərəfindən tarixə düşür. Yəni ondan alır, buna verir, bir bərabərçilik yaradır da orada. Hə, orada məsələn şey eləyir. Bütün deməli, o həmən əhvalat bütün Rusiyanı götürür. Rusiya qəzetləri, Ukrayna qəzetləri, ondan sonrasında bizim Azərbaycan qəzetləri, dünya qəzetləri hamısı bu əhvalatdan yazır. Çünki burada məhsul şəxslər də olubdur. Faytonla gələnlər də olub. Amma Qaçaq Kərəmin dəstəsi hamısını yığışırıb, 200-dən artıq adam olubdur orada, müəyyən yerdə saxlayıblar meşənin içində. Onun haqqında çox yazılırdı və bayaq qeyd edirdiniz ki, bundan sonrasına Qaçaq Kərəm xüsusi olaraq məsələn çarizm tərəfindən xüsusi göstərişlə izlənir və ona görə də o məcburiyyət qarşısında qalıb. Buradan artıq keçirir ana və orduya keçirir. Məcburiyyət qarşısında. Hacı Mərim, fikir verirsiniz də. Ona görə məcburiyyət qarşısında ki, məsələn, bunu artıq prokuraturada, müstəndiklərdə, başqa adamlar, dövlət adamları harda olur olsun tutmaq fikirlərinə düşürlər və bu məcburiyyət qarşısında keçir İrana. O zamanları da bəyərlər tarixçi çox düzgün dedi. İranla Rusiya arasında da müəyyən məsələlər vardır. Qaçaqları müdafiə edən bütün el, bütün oba ən ağır təqiblərə
cezalara məruz qalınırdı. Tuturdular, həbs eləyirdilər, sürgünə göndərirdilər, əmlaklarını müsadir edirdilər, malqaralarını satışa çağırırdılar, döyürdülər. Bağışlayım, hələ üstəli tarixi faktlar var ki, Gəncənin gecədə qubernator olub, Aftan, general Aftan əmr verib ki, qaçaq zahid üzə çıxmadığına görə bütün kəndin qadınları gətirilsin filan yerə və onlar təhqir olunsun. Belə halda qaçaqlar gəliblər, bu təhqir, bu biyabuçili baş verməmək üçün gəlib çıxıblar üzə, özlərini fəda veriblər. Bu qaçaqları Göynükdən, Nuxa qəzasının Göynük kəndindən gətirib Gəncə həbsxanasına aparan zaman Nuxa ilə Yevlax dəmir yoluna qədər yolun sağı solu insanlar olub, kəndlər olublar. Və hamısı ağlayırmışlar ki, sən niyə özünü təslim elədin? Qoy nə eləyir də biz eləsinlər. Sən bizim yeganə müdafiəçimizdin. İndi biz qaldıq, sən özünü təslim, biz qaldıq müdafiəçiz. Aydındır, buyurun, birinci siz sualınızı verin, gənclər maraqlanır, özdə çoxsu qızdır, qaçaqlarla əlaqədə qızlar gəlir maraqlanır, bu da bir nə isə deyir, buyurun. Bakı Slavyan Universitetinin 3-cü kurs filologiya fakültəsinin tələbəsi Hüseynova İlahə. Mənim sizə sualım var, siz dedik ki, o İrana pənah aparmışdı, burada təzyiqləri gördü. İrana getməkdə əsas məqsədi nə idi? Təzyiqlərdən qaçmaq, təqiblərdən, yoxsa öz mübarizəsini orada davam elətdirmək? Bu birinci sualım. İkinci sualım isə, siz dediniz ki, İranda o bir müddət qulluq eləmişdi və qulluqda olduğu müddət İran tarixlərində, İran ədəbiyyatında qeydə alınmışdır. İndi hal-hazırda belə o qaçaq Kərəm haqqında, şəxsiyyəti haqqında İran ədəbiyyatında varmı? Buyurun, maraqlı sualdır ikisi də. Bu, Azərbaycanın qəhrəmanlıq tarixində, o cümlədən qaçaq hərəkatı tarixində bəzi qaçaqların fəaliyyətini iki yerə bölmək lazımdır. Məsələn, onlardan biri qaçaq Kərəm, məşhur qaçaq Kərəm və yaxud da ki, Gəncəli Dəli Ali. Dəli Ali 33 il Çar hökuməti ilə və yerli feodallarla, zülmükarlarla vuruşub. 33 ildən sonra indiki Göran rayonunda məşhur bir milyarder olub Quşbaz oğlu Hacı Həsən deyiblər ona. Quşbaz oğlu Hacı Həsən. Quşbaz oğlu Hacı Həsən həmin dəli alını pulla, nə iləsə, təzyiqlərlə, yoldan çıxardı. 33 il qaçaqlıq eləyən dəli alı silahı qoyub yerə gedib Çar hökumətinin Yezetbul, Gəncə qəzasında polis idarəsində qulluq edir. İndi bunu sual açaraq... Qaçaq Kərəmin özünün də fəaliyyəti. İrana keçəndən sonra Qaçaq Kərəmin fəaliyyətində azadlı mübarizəsi, ünsürləri yoxdur. Ora qədərdir. O ki, qaldı indiki müasir İran tarix ədəbiyyatında. Qara Nəməzov bu yaxınlarda İranda olarkən ona... Bir bədiyə əsər veriblər, orada Qaçaq Kərəmin İrandakı fəaliyyəti öz əksini tapır. Rəhid rəis niyadır, profesor. Çox gözəldir. İndi mən bir sual verəcəm. İstəyirəm bir məsələyə bir münasibət bildirəm. Hansı məsələyə? Bu məsələ hamısında belə bir şey anlanır. Yox, bir siyasi mübarizə. Bu qaçaqların əsas mübarizələri, iki əsas mübarizələri. Heç vaxt onlar deyək ki, Çar Rusiyasını devirmək deyil daxı məqsəd. Nə Kərəmin, nə qaçaq nəbinin filan. Bunların sadəcə heç yoxsullara kömək də deyildi. Bunu bilirsiniz, o dövrdə belə bir ölçü var idi. Mütləq o gətirib o siyasi mübarizənin həmin məqamlarına üst tuturdular ki, güya bu kasıbdır, varlı təbəqəsi. Yəni kasıb arasında bu deyildi. Tüm dünya ədəbiyyatında belədir, qaçaqlarla əlaqədar. Yox, belədir, yox, qaçaq hərəkatı nə idi? Məsələn, elə Kərəmin özü. Kərəmin mübarizəsində bircə şey var idi. O belə bir çox məğrur böyümüş iki gənc. Biri ağadır, biri də çox məğrur bir gənc, iki qoçun başı bir qazanda qarmış, ikisi də məğrur idi. Sadəcə olaraq bunların dünya görüşü arasındakı fərq bunların arasında nifaqa çevrildi və bu nifaq da qan düşməsinə çevrildi. Və bu mübarizədə onu müdafiə elədikləri üçün, o güc ağa olduğu üçün, o qorunurdu. Qarşıdı və sonra da buradan qorundu. Çar Rusiyası bunu təqib edir, İrana keçdi, İranda da bunu... Yenə təqib edirəm. Nədir qaçaq? Siz nəyi qiymətləndirirsiniz? Mən onu qiymətləndirirəm. Mən yenə demək istəyirəm ki, qaçaq o zəifin haqqını qoruyurdu. Əlbəttə qorudu. Bunlar namuslu adamlar. Yox, sadəcə olur namuslu adamlar həmişə həqiqətin yanında olublar. İsrafil ağanın özünün də əməllərinə baxanda yenə deyirəm ki,
Bu olduqca Azərbaycan ağalığını bayaq Cavanşir müəllim dedi. Elə belə bir mənalı baxmaq lazım deyil ki, bunun ağadırsa mütləq bu mənfi obraz kimi. Yox, sözsüz, əlbəttə. Görürsünüz, müsbət obraz kimi yaşayır. Bunların ikisinin də mübarizəsi. Birinin arxasında dövlət durduğu üçün daha güclüydü. O biri isə daha çox güclü bir şəxsiyyət idi, Kərəm kimi. Və bu şəxsiyyətini qorudu, həmişə haqqın yanında oldu. Və haqqın yanında olduğu üçün İranda da elə biz onu heç və siyasi məqsədindən yanına dəvət eləmədi. Qeyri-adi bir kişilik nümunəsi göstərdiyi üçün Kərəm. Yəni, Hüseyn müəllim, yəni bu öz gücü ilə haqqın yanında, yəni haqqın yanında ola bilər, eyni zamanda aşıq. Haqqın yanında şair ola bilər, haqqın yanında dərviş ola bilər, haqqın yanında molla ola bilər. Amma qaçaq, haqqın yanında öz gücü ilə, vuruşmağı ilə, öz qəhrəmanlığı ilə, igidliyi ilə ola bilər. Bu da onu göstərirdi. Yəni, güclülər var, qolzorlular var ki, onlara qarşı xalq öz haqqını onlardan tələb eləyə bilmirdi, gücü çatmırdı. Bunlar hər bir ağaya qarşı da vuruşmurdular. Elə ağa var idi ki, Kərəm onunla dostuydu. Ola bilər, o epizodik xarakter daşıyır. Yox, ki, epizodik xarakter, əksəriyyətinlə dostuydu. Yox, indi burada dostluğu əsas götürdü. O, Pristavla vuruşurdu, Pristav bunu öldürürdü. Bir var, bədii, bir var ki, tarixi faqlar. Tarixi faqlardan qaçma mümkündür. Aha. 1897-96 dəqiq deyə bilmərəm. Cənubi Azərbaycanda Qafqaz hakiminin şəxsi müşaviri Polkovnik Romanovski Qaçaq adı gözəllə və Kərəmlə, Qaçaq Kərəmlə görüşür. Və onlardan soruşur ki, siz bu Çar hökumətinə, Rus hökumətinə nə istəyirsiniz? Qaçaq Kərəmdə, Qaçaq adı gözəldə, Qaçaq Kərəmdə həmin məmura bildirirlər ki, siz bizim ölkəmizi işğal edin, siz bu ölkədən çıxın, gedin. Biz öz vətənimizi azad görmək istəyirik. Ona görə biz mübarizə aparırıq. Alqışlar, alqışlar. Və yaxud da ki, Fars şavinizminə qarşı Səttərxan Azadlıq hərəkatı başlayanda bizə indi məlumdur ki, Şimali Azərbaycandan 3 qaçaq dəstəsi orada iştirak edib. Qaçaq Süleymanın dəstəsi Əhmədallılardan, Şuşadan qaçaq Cavadın dəstəsi və Lənkəran qəzasından Hacıqanın dəstəsi. Bunu sən necə deyə bilərsən bu varlı yoxsul davasıdır? Bu başqa şeydir. Və yaxud da ki, qaçaq Yusifun Zaqatala dairəsində Canışının nümayəndəsinə sualında cavab verir ki, biz istəyirik ki, siz buradan gedəsiniz. Bizdən buradan getmək yox. Zorla ki, adamları xristiyanlaşdırmısınız. Məhz kilisələr, zadları yığışdırın, gedin. Xalq özünün istədiyi əvvəlki dininə ibadət eləsin. Dəyərlər qoyun. Bunu sən necə? Mövzu takimətə qarşı. Biz bu mövzunu bir şey deyəcəm. Çünki cəmaatda çaşqınlıq yaratmasın. Hər bir qaçağın mübarizəsinin öz məqsədi var idi. Bəli, o mübarizə sonra inkişaf eləyib, o dediyimiz səviyyəyə də çatırdı. Yəni, Çar Rusiyasına qarşı mübarizə səviyyəsində. Amma onlar o qədər də qaçaqlar o mübarizəsində elə bir əsas yox ki, o qədər düşünə ki, Çar Rusiyasını bunlar yıxacaqlar. Yaxud bunların mübarizəsi o qədər kütləyə bir şəkil almış ki, hansısa bir mübarizə çevirilədi. Bir pristavla vuruşa bilmirdilər, onun əlindən qaçırdılar. Bir rayonun qəza naçalnikinin əlindən qaçırdılar. Ona baxmanın narahatlıq yaradırdılar. Narahatlıq, özünü qorumaq üçün şərt. Öz məqamlar. Yox, o bağlı 200 nəfərlə Kirs dağında mövqə tutub. Kirs dağında. Qafqaz canişini 12 min nəfərli qoşun göndərir. Qaçaqları Kirs dağındakı mövqəyindən çıxarsınlar. Çıxarda bilmirlər. Axırda Qafqaz cəbhəsinin hərbi Nikolayın əmisi Roman Romanovs zaddan Türkiyə cəbhəsindən dağ topları gətizdirir. Nikolay Nikolayevich dağ topları gətizdirir. Həmin dağ toplarının qaçaqları mövqeyin var, yenə çıxarda bilmirlər. Axırda 6 ay mühasirə boşa çıxır. Kifayətdir. Bu gözəldir. Gözəldir və mən bu verilişi tamamlayanda mütləq bu sözü deməliyəm ki, bu mövzuya hazırlaşanda belə bir söz eşitdim ki, dahilərin divanında söhbət dahilərdən gedir. Qaçaq hara, dahi hara. İlk baxışda doğrudan da bu haqq düzgün verilmiş sualdır. Amma
Biz burada qaçaq hərəkatından danışdıq, müəyyən məsələlərə toxundu. Tam əhatə edə bilmədi Cavanşir müəllim də, Rüstəm müəllim də təsdiq edə bilər mənim sözümü ki, biz tam əhatə edə bilmədi. Çox qalıb, qarşıda çox məsələlər var ki, biz onlardan danışmadıq. Amma elə bu bir neçə epizoddan danışıldı, bunların özü kifayət edir, göstərir ki, bu nə qədər vacib, mühüm məsələdir. Belə bir mühüm məsələ. Biz dahilərimizdən ona görə danışırıq ki, onlarda bizim tariximiz elə bir güzgü kimi əks olunub. Deməli, qaçaqlar hərəkatında da bizim tariximiz əks olunub. Müəyyən mənada əks olunub. Ona görə də bu mövzunu seçməkdə biz səhv eləməmişik. Mən bu verilişin sonunda, bu çıxışların sonunda mən belə qənaətə gəldim. Yenə də ki, bu mövzunu seçməkdə mən səhv eləməmişəm. Dahilərin divanı davam edir.